Türkiyənin Adana şəhərində Hüdapar Partiyasının qərargahına hücum olub. Məlumata görə hadisə nəticəsində bir nəfər ölüb, bir nəfər isə yaralanıb. Bildirilir ki, partiyanın Adana rayon təşkilatı rəhbəri Salih Demir və onun katibi Sacid Pişkinə namaz vaxtı məsciddə bıçaqla hücum edilib. Nəticədə Salih Demir ağır yaralanıb, Sacid Pişkin isə həlak olub. Şübhəli şəxsin artıq saxlanıldığı bildirilib.